Çünkü konağımız Young Lions, hatta Can Lions, Azerbaycan 2022 Festivalının Azerbaycan üzere temsilcisi Orhan Kerimov. Orhan Bey, sabahınız xeyir, hoş gelmişsiniz. Çok sağ olun. Hoş gelmişsiniz. Orhan Bey, biz dedik ki, bu layihə barədə biraz ətraflı bizə məlumat verirsiniz ki, ümumiyyətlə, nədir bu Can Lions layihəsi ki, Azərbaycan da ilk dəfə demə iştirak edir, yoxsa bunda desək ikinci dəfədir. Bu barədə layihə haqqında danışın bizə. Hala, 1954-cü ildən artıq bu Can şəhərində, siz də qeyd etdiyiniz kimi, yəni Can Film Festivalının keçirdiyi eyni yerdə, Festival de Palacios Area'da keçirilir bu deməli yaradıcılıq festivalı da. Sadəcə olaraq Cannes Film Festivalı mayda keçirilir, bu iyun ayında keçirilir ve sentyabr ayında da məsəl üçün Cannes'da musiqi festivalı olur. Ümumiyyətlə Cannes festivallar şəhəridir belə deyək. Bu 68-ci dəfə keçiriləcək ve Young Lions Cannes Lions'ın 1995-ci ildən keçirdiyi ve üzv olan 90 ölkənin də qatala bildiyi bir gənclər qoludur. Hansı ki burada under 30 dediyimiz, yəni 30 yaşından kiçik yəni 30 yaşından gənclər, 30 yaşından kiçiklər hər kəs üçün keçərlidir, belə deyim. Və Can Yaradıcılıq Festivalı bəli, hardasa 90-cı illərə qədər sadəcə reklam film çarxları və eyni zamanda print kateqoriyası dediyimizdə ənənəvi reklam modellərinin sosial çarxlar da daxil edilir. Burada bütün növ, kommersiya və sosial çarxlar fərqi yoxdur. Əgər daxil idisə, 90-lardan sonra reklam növləri də dəyişdikcə, məsəl üçün rəqəmsal, PR, ondan sonra branding, dizayn, mən hələ ən bəsitlərini çəkirəm. Bunlar da özündə əhatə edərək dünyanın ən böyük marketing və reklam kommunikasiyaları, debatı, müzakirəsi və bunun mükafatlandırıldığı bir festivala çevrildi. Orxan Bey, maraqlıdır ki, bax, Azərbaycanda iştirakçıların buna marağı necədir bu bir? İkincisi də ki, ümumiyyətlə, siz hansı kriteriyalar əsasında seçirsiniz? Sizi ümumiyyətlə bizim iştirakçılarımız necə təəccübləndirə bilirlərmi? Əslində, artıq bizim, belə deyərdim ki, bu il ikincisi rəsmi olaraq pandemiya əslində bütün sahələrə zərər verdiyi kimi 2 ildir Cannes Film Festivalı fiziki olaraq Cannes'da keçirilmir. Bəli. Hətta 2020-ci ildə təxirə salındı. Biz 2019-cu ildən təmsilçi olaraq, mən şəxsən təmsilçiyəm və təmsil olunmağa başladıq. Mən araşdırdım, 10-15 il əvvəl bir təmsilçi olub, amma çox aktiv fəaliyyət göstərməyiblər və biz bunu təkrar canlandırmağa başladıq. 2020-ci ildə çıxdıq bu yola və Mədəniyyət Nazirliyinin dəstəyi ilə, Kreativ Azərbaycan portalının da dəstəyi ilə bu baş verəcəkdi, baş tutmadı. 2021-ci ildə isə baş verdi, ancaq onlayn şəkildə. Artıq bizim iştirakçılarımız təcrübə edilər, qatıldılar, artıq bizim lokal qalibimiz də oldu. Bu proses necə baş verir? Hər ölkənin öz lokal qalibi, öz çempionu, belə deyək, bir komandada 2 nəfər olurlar. Biz Young Lions kateqoriyası çərçivəsində sadəcə film və print kateqoriyalarını həyata keçiririk. Amma ümumilikdə 7 kateqoriya var. Bəzi ölkələr onun 4-ünü, 3-ünü, hətta 7-sini keçirmə hüququna sahibdirlər. Bu da yarışın popülarlığı artdıqca və maraq artdıqca bu mümkün ola bilir. Film və print nə kateqoriyası? Film və print nədir? Deməli, iştirakçılara bir brief, tapışırıq verilir. Bu, hər hansı bir sosial məsuliyyət və hansısa bir problemin həlli ilə bağlı olan bir tapışırıq olur, geniş bir tapışırıqdır. İngilis dilindədir, bu arada yarışma onda deyim, ingilis dilini bilən gənclər qatıla bilirlər əslində. Ən azından özünü ifadə edə bilənlər. Çünki qazandıqları zaman, belə deyim də, Çempionlar Liqasında bizi təmsil edəcəklər. Əsas ölkənin çempionları ilə əsas yarışda. Və tapışırıq verilir, məsəl üçün o tapışırıq əsasında bu ilin tapışırıqlarını məsəl üçün deyə bilərəm. Print tapışırığımız Mədəniyyət naminə sülhüydü. Artıq işlər təqdim oldu. Yəni, mövzun adlardır bunlar. Deyirəm, çünki artıq yarışma tapışırıq verildi və artıq iştirakçılar öz işlərini təqdim ediblər. Mayın 7-sində biz qalibləri elan eləyəcəyik və Azərbaycan çempionunun kim olduğunu elan eləyəcəyik. Komandaları, print və filmin və onlar əsas yarışda iştirak eləyəcəklər. Film kateqoriyasının mövzusu isə, bu arada belə deyim, sponsor, yəni yarışı dəstəkləyən şirkət və yaxud dövlət qurumu eyni zamanda o tapışırığı vermə hüququna malikdir və eyni zamanda o tapışırıqları da hüquqlarına sahibdir. Yəni ki, belə deyək ki, qalib həmin sponsor olan tərəfin filmini çəkir də, belə deyək. Filmin tapışırığını həyata keçirdir. Film deməkdir ki, reklam çarxı. Reklam çarxı, biz ona eyni zamanda reklam filmi də deyirik. Bir dəqiqə, maksimum bir dəqiqə olur.
72 saat ərzində ərsəyə gətirməlisən, çəkməlisən, montajlıq və təqdim etməlisən. Print kateqoriyası isə bildiyimiz posterdir. Bir ədəd poster hazırlayırlar bizim verdiyimiz ölçülərdə. A4 formatında, landscape deyirik biz ona. Bu formada təqdim edirlər və onların 24 saat vaxtı olur. Bu biraz hackathon modelidir. Amma onlar bir-birindən bağlı deyirlər, filmdən deyil. Poster. Məsəl üçün, bəzi ölkələrdə design, digital kateqoriyalarda keçirilir. Onların da fərqli brieflər olur, amma onların da adətən tapşırıq film kateqoriyasından fərqli olur. Sadəcə 24 saatdır. Film biraz daha film kateqoriyası montaj tələb edildiyinə görə və yaxud müxtəlif proseslər tələb edildiyinə görə 72 saat vaxt verir. Əslində 48 saat idi, pandemiyaya görə 72 saat vaxt. Orxan bəy, əslində sual çoxdur. Suallardan biri bizim, məqsəd nədir? Ha, məqsəd nədən ibarətdir? Məqsəd bizim gənc talentların üzə çıxması, işıqlandırılması və onların parıldaması. Bunun üçün bəs həmin o gənclər ki müraciət edəcək. Məsələn, deyək ki, bir gəncdir, Əli adında oğlandır. İstedadı var, amma təbii ki, buna potensial olaraq lazımdır ki, ləvazimatlar olsun, buna lazımdır ki, hansısa bir dəstək olsun. Bu halda necə etməlidir, necə müraciət etməlidir, kimə müraciət etməlidir? Bu barədə deməli. Bəli, yaxşı sualdır. Kaş ki, qeydiyyat başlamadan əvvəl bu müzakirəni aparsaydıq, amma canlines.az saytında və bizim sosial şəbəkələrdə izləyə bilərlər. Bəli, hər il keçirəcək. Yəni, hər il keçirməyi ən azından nəzərdə tuturuq. Mən düşünürəm ki, hər keçən il daha da maraq böyüyəcək və daha da çox insan iştirak edə biləcək. Mən onu deyə bilərəm ki, 30 yaşından kiçik hər kəs qatıla bilər. Azərbaycan vətəndaşı hər kəs qatıla bilir. Bu iki ildə biz iştirakçılardan hər hansı bir iştirak haqqı almadıq. Sponsorlarımız sağ olsun bunu qarşıladılar və hətta sponsorlar vasitəsilə onlara lazım olan bütün və bu qaliblər bu il onların Kan Yaradıcılıq Festivalında ki o qazanacaq təcrübələrin bütün belə deyim nəqliyyat və oradakı bütün qonaqlama xərclərinin hamısını da qarşılayacaqdılar. Yəni Kanda bir həftə vaxt keçirəcəkdilər bu 4 nəfər. Yəni film kateqoriyasından 2 nəfər, printdən 2 nəfər. Orxan bəy, mənə maraqlıdır. Bax bu neçə illər keçirilən müddət ərzində hansısa elə reklam çarxı, elə bir film dediyiniz kimi varmı ki, sizi çox təəccübləndirib, bəlkə çox güldürüb, amma belə xatirinizdə öz izini buraxıb. Bizlə görüşə bilərsiniz. Bilirsiniz, yaradıcılıq elə bir şeydir ki, İnsanların davranışlarını dəyişdirir. Və mən sizə kiçik bir məlumat verə bilərəm ki, məsələn, Bambi animasiyası o vaxt hazırlandığı zaman, ərsəyə gəldiyi zaman Amerikada ovçuluğu yarı-yarıya azaltmışdı. İnsanlar o cizgi filmindən təsirlənərək artıq mərhəmət hisslərinə oyatmışdı. Bəli, mən sadəcə bunu deyə bilərəm. Bunun haqqında uzun-uzun danışa bilərik. Və hər zaman dediyimiz şey bundan ibarətdir. Hər hansı bir poster nümunəsi, hər hansı bir video çarxı, hər hansı bir layihə insanların həyatını, düşüncə və davranışlarını dəyişdirə bilər. Bəlkə sənə lazım. Bir dənə məqam var. Bu festivaldır. Burada deməli münsiflər var, burada nə bilim qiymətləndir var. Mükafat, bu əsas məsələdə insanlara maraqlanan mükafat nədir? Mükafat necə olur? Birinci yerə çıxana nə verirlər? Əslində, keçən ildə iştirak eləmişik, daha doğrusu bundan öncəki festivalda iştirak eləmişik. Zəhmət olmasa bu barədə danışardınız. Bu, marketing və reklam sahəsinin insanları bu festival haqqında daha detallı bilgiyə malik olduğuna görə, mən biraz daha açım. Festivalda, festivalın dediyim kimi, Young Lions bunun 95-ci ildən keçirilən gənclər qoludur. Amma əsas festivalda bütün şirkətlər, qurumlar öz layihələrini təqdim edərək, artıq aprelin 14-ünə qədər idi bu da, yarışa bilirlər. Və burada da Grand Prix baş mükafatdır. Gold Line, Silver və Bronze Line dediyimiz, yəni qızıl, gümüş və bürünc mükafatı əldə edə bilirlər. Sadəcə bu çox həddindən artıq çətin bir prosesdir. Çünki sadəcə bəzi kateqoriyalara, məsələn, 4000 iş gedir. Məsələn, ümumilikdə 50 min, 60 min layihənin yarışdığı bir festivaldan danışırıq. Young Lions-da isə biraz daha fərqli bir modeldir. Orada isə, deyək ki, məsələn, 90 ölkədən 80 ölkə iştirak edibsə, Azərbaycan da onlardan biridirsə, orada da yenə birinci, ikinci, üçüncü yer mükafatı olur. Burada ən önəmli olan məsələ o dərəcəni almaqdır. Çünki o dərəcəyə girən insanın həyatı dəyişir. Məsəl üçün, Young Lions-lar olur ki, orada iş təklifi alırlar. Məsəl üçün, hansısa bir Londondan və yaxud Parisdəki bir reklam agentliyindən iş təklif ala bilirlər. Azərbaycan məsələsinə qayıtdıqda isə bunun ən böyük mükafatı bu yarışın iştirak biletinin təmin olunmasıdır. Çünki iştirak da pulunlandı, iştirak bileti pulunlandı. Onu deyə bilərəm ki, bu 1500 avro dəyərində bir iştirak biletimiz var. Və eyni zamanda, biraz da dediyim kimi, Kanda qonaqlama, orada qalma və nəqliyyat xərclərini də daxil etdiyimiz zaman
iki bir komandanın xərci 10 min manat. Sizə dərin təşəkkür edirəm. Çox xoşumuza gəldiniz ki, bu mövzu ətrafında bizə maraqlı məlumatları ötürə bildiniz. Bizim qonağımız, hörmətli tamaşaçılar, deməli, Canalize Festivalının Azərbaycan üzrə təmsilçisi Orxan Kərimov idi. Keçiriləcək yayda iyun dediniz də. İyun bəli, 20-24 iyun. Ondan sonra bütün məlumatları sizdən əldə edəcək, hətta dəvət edəcək. Necə keçdi bu barədə də məlumat verərsiniz. Orxan bəy, təşəkkürlər, uğurlar sizə.